Epidural anesteziyanın çox vacib komponentlərindəndir, çox vacib deməli regional anesteziya metodlarındandır və təbii ki, bu anesteziya olmasaydı, ağrı şokundan və s. xəstələrə biz itirə bilərdik, bir sıra tibbi proseduraları, bir sıra xəstənin həyatını qurtaracaq əməliyyatları həyata keçirə bilməzdik. Bütün tibbi prosedurlar kimi təbii ki, epidural anesteziyanın da müəyyən riskləri vardır. Bu risklər nədən ibarətdir? Anesteziyanın, yəni inyeksiyanın düzgün edilməməsi mümkündür, bəzi strukturları zədələmək mümkündür. İnyeksiyanın düzgün edilməməsi ilə yanaşı bir infeksiya riskimiz həmişə vardır, yəni belə bir risk vardır. Bundan əlavə dermanın dozasına bağlı müəyyən dəyişikliklər və s. Yəni bu sıranı uzatma olur. Ancaq təcrübəli mütəxəssislər tərəfindən bu prosedur aparılanda yan təsirlər minimuma enir. Ümumiyyətlə, bizdə ölkəmizdə bu yan təsirlərlə bağlı fərqli baxış var. Dünyanın hər yerində, ümumiyyətlə tibb biliminde belə müəyyən deyək ki, prosedura varsa, onun belə deyək, risk göstəriciləri də aydınlaşır ki, burada 1% var, burada 2% var, burada 0,1% var. Bunlar da ola bilər, tək-tək insanlar bundan rastlaşsın. Əlbəttə ki, yaxşı tibb müəssisəsi, yaxşı mütəxəssis odur ki, belə hallara qarşı da müəyyən tədbirlər görür artıq. Bundan sonra da xəstəyə sahib çıxmaq lazımdır və bu kənara çıxmaların birgə həlli üçün cəhdlər göstərmək lazımdır. İstənilən epidural prosedurdan sonra müəyyən fəsadların olma ehtimalı minimal da olsa vardır. Bu, tək epidural anesteziyada, inyeksiyada deyil. İstənilən biz xalq arasında yana dediyimiz iynə, əzəli arası iynə vuruqsa, məsələn, bir sıra hallarda siz yəqin rast gəlmiş ki, əzəliyə iynə vuruqlar, orada bərkimə var, irinləmə var, filan var. Yəni, bütün inyeksiyalarda bir risk var. Bütün proseslərdə, məsələn, istənilən bir dərman maddəsində açıb içərisini oxusanız, orada bir allergiya riski var, orada bir şok riski var, orada bir yan dispeptik pozğunluqlar filan ola bilir. Eyni bir dərman bir adama ağrısını tez kəsə bilər, biri ondan üçü atar kəsə bilmək. Eyni bir dərman digər adama allergiya verə bilər, digərinə şok verə bilər. Yəni, epidural anesteziyadan sonra baş verə biləcək kobud dəyişikliklər daha çox infeksiya olması, hematoma olmasıdır, xüsusən qan toplanması. Hematoma nəyin nəticəsində baş verir? Bəzən damarlara düşə bilər iynə, həmin nahiyədə hematoma ola bilər. Qeyd edim ki, amma bu kənara çıxmalara, bu fəsadlara çox az-az, çox tək-tək rast gəlinir. Əlbəttə, orada hematoma varsa bunun müəyyənləşdirilməsi mümkündür. MRT müayinəsi bunu göstərir. İnfeksiya varsa özünü biruzə verir, bir sıra məsələlərlə biruzə verir. Ancaq mən burada yeri gəlmişəm, başqa bir qeyd eləmək istəyərdim ki, hamilə qadınlarda bel ağrılarının meydana çıxmasına birbaşa hamiləliyin özü zamanı, o yükün çoxalması və s. və ilaxıra da təsir edir. Və hamiləlikdən sonra burada bir faktor var, çox əhəmiyyətli bir faktor. Hamiləlik zamanı ana orqanizmdə baş verən dəyişikliklər, hormonal dəyişiklikləri mən nəzərdə tutmaq istəyirəm. Birbaşa bu ağrıların əleyhinə, iltihabi proseslərin əleyhinə təsir göstərir və bu ağrıları o vaxtı hamiləlik dövrünün özündə çox hiss eləməyə bilər pasiyent. Məsələn, mən qısa bir misal gətirmək istəyirəm revmatoidli artritli xəstələrdən. Revmatoidli artritli xəstələrdə çox ciddi ağrılar olur bütün oynaqlarda, onların əzginlikdən şikayət edirlər, səhər qalxmaq çox çətin olur, hərəkətlər çox məhdud olur, oynaqlarda şişkinlik, deformasiya ağır olur. Ancaq bu pasiyentlər hamilə qalırsa, hamiləlik dövründə bu xəstəlik demək olar ki, olmur. Çünki ana bətnində o hormonların ifrazının artması nəticəsində artıq o endogen hormon çatışmazlığı bərpa olunur. Kənardan necə ki, bu xəstəyə biz dərman verirək, bu effekt ala bilirik və hamiləlik dövrü bu xəstələr ağrımırlar. Amma hamiləlik bitdikdən sonra yenidən o balans əvvəlki vəziyyətə qayıdır və ağrılar başlayır. Və nəyi demək mən istədim burada? Onu qeyd eləmək istəyirəm ki, hamiləlik dövrü olan bu yükün artımını əgər hormon dəyişikliyi qarşısını alırdısa, hamiləlik bitdikdən sonra artıq bu hormonlar əvvəlki vəziyyətinə qayıtmağa başlayır, amma orada da onurğada müəyyən dəyişikliklər olmuşdu axı, yük artmışdı uzun müddət, biz əlavə yük daşıyırdıq, bu var idi, orada kompresiya artmışdı, əzələ spazm artmışdı və ola bilir ki, pasiyentlər beldə əvvəl hiss etdikləri ağrıları və ya yeni ağrılar da hiss edə bilsinlər. Epidural anesteziyadan ən çox baş verə biləcək fəsadlar hematoma və infeksiya risklərdir ki, bunlara da çox tək-tək rast gəlinir, bunlar artıq
tamamilə başqa patologiyalardır və bunlar olursa aydın şəkildə bunları aşkar eləmək mümkündür.